Tanınmış futbolcu ve sonra məşqçi kimi fəaliyyət göstərmiş Qurban Qurbanov əslində kimdir? Məlumata keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Qurban Qurbanov 13 aprel 1972-ci ildə Zaqatala rayonunun Aşağı Tala kəndində fəhlə ailəsində anadan olub. 3 bacısı, 2 qardaş olan Qurban valideynlərinin sonuncu övladıdır. Orta təhsilini Aşağı Tala kəndində alıb. 1979-cu ildə 1-ci sinifə Aşağı Tala 5 saylı 8 illik məktəbdə başlayıb. Son 2 sinifi 3 saylı orta məktəbdə davam edib. Uşaq vaxtlarında futbolla məşğul olub 9-cu sinifdə oxuyarkən məşqçi Şaban Şirdanov onu Daşqın Zaqatala klubuna gətirib. 9-cu sinifi bitirəndə həmin klubda əsas heyətdə oynamağa başlayıb. 1989-cu ildə atası vəfat edib. Evlidir, 2 övladı var. Musa və Zəhra. Musa Qarabağ Futbol Klubunun Azərbaycan 19 yaşlılar millisinin oyuncusudur. Qardaşı Musa Qurbanov da peşəkar futbolçudur. Qurban Qurbanov 2012-ci ildə Böyük Britaniyanın Azərbaycandakı səfirliyi Müsbət Dəyişiklik Gənclər Hərəkatının birgə hazırladığı Qadınlara qarşı zorakılığa yox deyək sosial reklam çarxında çəkilib. 2015-ci ildə İtaliya-Azərbaycan Əməkdaşlıq və Dostluq Cəmiyyəti tərəfindən Qurban Qurbanova xatirə paketi təqdim olunub. Həmin il Qurban Qurbanova həsr olunan Qurban adına filmi təqdim olunub. Filmin müəllifi Ümumrusiya Dövlət Radio Verilişləri Şirkətinin Azərbaycandakı təmsilçisi Şakir Emin Bəylidir. Film Qurban Qurbanovun məşqçilik fəaliyyətində həm ölkə daxili, həm də Avro kuboklarda qazandığı uğurlardan bəhs edir. Futbolçu karyerası ərzində Azərbaycanın Daşqın Zaqatala, Turanın Tovuz, Kür Nur Mingəçevir, Neftçi Bakı, İnter Bakı, Gülüstanın Alazani və Rusiyanın Dinamo, Zakir Voronej, Baltika Kaliningrad, Bolqar Həştərxan klublarında çıxış edib. 4 dəfə Azərbaycan Premier Liqasının, 1 dəfə Azərbaycan Kubokunun qalibi, 1 dəfə ölkə çempionatının bombardiri olub. 92-2005-ci illər ərzində Azərbaycanın milli komandasının heyətində 68 oyun keçirib və 14 qol vurub. Milli komandanın bombardiridir. 2006-cı ildə futbolçu karyerasını başa vuran və həmin il Bakının Inter klubunun İdman direktoru vəzifəsində çalışıb. 2006-2008-ci illərdə Neftçi klubunda baş məşqçi və idman direktoru vəzifəsini tutub. 2008-ci ildən indiyə kimi Qarabağ futbol klubunun məşqçisidir.